Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Xarici İşlər Nazirliyi Ukraynada yaranmış vəziyyətlə əlaqədar bu ölkə ərazisində daimi və müvəqqəti yaşayan turizm və ya təhsil məqsədləri ilə həmin ölkəyə səfər etmiş Azərbaycan vətəndaşlarına bir daha müraciət edərək onlardan hərbi qüvvələrin və obyektlərin olduğu ərazilərdən uzaq durmalarını, evdə və ya təhlükəsiz yerdə qalmalarını, səyahətdən çəkinmələrini tövsiyə edib. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Ukraynanın hava məkanı bağlı olduğundan hazırda vətəndaşlarımız həmin ölkəni hava nəqliyyatı vasitəsilə tərk edə bilmir. Bu xüsusda bildirir ki, ciddi təhlükə ilə üzləşmiş Azərbaycan vətəndaşları Ukraynanın Moldova ilə olan Aknitsa və Palanka sərhəd keçid məntəqələri vasitəsilə quru yolla Moldova Respublikası ərazisinə keçə bilər. Moldova tərəfi yaranmış humanitar vəziyyətlə əlaqədar quru sərhədi keçmək istəyən Azərbaycan vətəndaşlarından COVID-19 pasportunu və COVID-19-a dair PCR testinin negativ nəticəsini tələb etməyəcək. Yaranmış suallarla bağlı vətəndaşlarımız Azərbaycan Respublikasının Moldova Respublikası səfirliyi ilə əlaqə saxlaya bilər. Vəziyyətin inkişafından asılı olaraq əlavə məlumat Azərbaycan Respublikasının Ukraynadakı səfirliyi tərəfindən bildiriləcəkdir deyə müraciətdə bildirilir. Ukrayna prezidenti Vladimir Zelenski xalqa növbəti dəfə müraciət edib. Zelenski fevralın 24-də verdiyi açıqlamada dövləti təkbaşına qurduqlarını bəyan edib. Dünyanın ən güclü ölkələri baş verənlərə uzaqdan tamaşa edir. Dünənki sanksiyalar Rusiyanı inandıra bildimi? Biz öz səmamızda və yerdə eşitdiyimiz mərmi səslərindən bunun kifayət etmədiyini görürük, deyə o bildirib. Zelenski Kiyevə istiqamətlənən hücumun 1941-ci ili xatırlatdığını deyib və Ukraynanın işğalına qarşı çıxan Rusiya vətəndaşlarına müraciət edib. Biz etiraz edən sizi görürük. Bu o deməkdir ki, siz bizi eşitdiniz, bizə inanmağa başladınız. Bizim üçün mübarizə aparın, müharibə əleyhinə mübarizə aparın. Ukrayna prezidenti həmçinin Rusiyanı atəşi dayandırmaq üçün danışıqlara çağırıb. Rusiya hərbi əməliyyatlara son vermək və təcavüzü dayandırmaq üçün onsuz da bizimlə danışmalı olacaq. Bu danışıqlar nə qədər tez başlasa, Rusiyanın özünün itkiləri bir o qədər az olacaq, deyə o vurğuluyor. Zelenski əməliyyatlar başlayandan 137 Ukraynalının həlak olduğunu bildirib. Bilirəm ki, çox sayda saxta məlumat var. Onlardan biri də güya mənim Kiyevi tərk etməyimdir. Mən paytaxtıyam. Gün ərzində onlarla beynəlxalq danışıqlar aparıb müdafiəyə birbaşa rəhbərlik edirəm. Ailəm də Ukraynadadır. Bizdə olan məlumata görə birinci növbədə mən, daha sonra ailəm hədəf alınıb. Onlar dövlət başçısını məhv etməklə Ukraynanı siyasi cəhətdən məhv etmək istəyirlər. Diversiya qruplarının Kiyevə daxil olması barədə də məlumatımız var. Ona görə də mən Kiyevlilərdən xahiş edirəm. Diqqətli olun, komendant saatı qaydalarına əməl edin, deyə Zelenski Kiyevi tərk etməsinə dair iddiaları təkzib edib. Hazırda Rusiya tanklarının paytaxt Kiyevə tərəf istiqamət aldığı bildirilir. Müdafiə qurumlarının Kiyev əhalisinə 20 min avtomat payladığı da qeyd olunub. 137 əskər həlak olub, 116 əskər isə yaralanıb. Biz tək qaldıq. Heç kim bizim üçün döyüşmək istəmir. Bizi NATO-ya qəbul etmək istəmirlər. Təhlükəsizlik zəmanəti verməkdən qorxurlar. Bugün 27 Avropa liderindən Ukraynanın NATO-ya üzv olub olmayacağını soruşdum. Birbaşa soruşdum. Hamı qorxur, cavab vermirlər. Və biz heç nədən qorxmuruq. Biz Rusiyadan qorxmuruq. İndi ölkənin taleyi ordumuzdan və xalqımızdan, sizin müdrikliyinizdən və Ukraynanın bütün dostlarının böyük dəstəyindən asılıdır. Avropanın Rusiyanın təcavüzünü durdurmağa yetəcəyi gücü var. Avropa ölkələrindən gözləntilərimiz nələrdir? Ruslar üçün vizaların ləğvi, Rusiyanın tamamilə izolyasiyası, səfirləri geri çağırmaq yoxsa neft embargo
tempusu və yaxud hava məkanını qapatmaqmı? Bugün bunların hamısı danışıqlar masasında olmalıdır. Çünki bizim üçün, hamımız üçün, bütün Avropa üçün bu bir təhdiddir. Rusiyanın Ukraynaya təcavüzü adi işğal hadisəsi deyil. Bu, Avropaya qarşı müharibədir. Siz isə bunun üçün heç bir şey etmirsiniz. Hələ də bu hücumları durdura bilərik. Gecikmədən hərəkətə keçmək lazımdır. Bir daha Rusiya prezidentinə müraciət etmək istəyirəm. Ukraynanın hər yerində döyüşlər gedir. Gəlin insanların ölümünün qarşısını almaq üçün danışıqlar masasına oturaq, deyə Zelenski bildirib. Ukrayna Silahlı Qüvvələri 4 istiqamətdə müdafiə döyüşləri aparır. Seversky, Slobozhansky, Tavriçeski və Oğuzda. Bu barədə cümə günü, fevralın 25-də səhər saatlarında Müdafiə Nazirinin müavini Anna Malyar bildirib. Hazırda Ukrayna Silahlı Qüvvələri 4 istiqamətdə düşmən qüvvəsinin üstünlüyü ilə fədakarcasına müdafiə döyüş əməliyyatları aparır. Seversky, Slobozhansky, Tavriçeski və Oğuzda, deyə Malyar yazıb. Nazir müavini həmçinin əlavə edib ki, Ukrayna ordusu güclü, motivasiyalı və sarsılmazdır. Millətimiz birlikdə güclüdür. Qələbə biz bizim olacaq, deyə Müdafiə Nazirinin müavini qeyd edib. Anna Malyar həmçinin Rusiya qoşunlarının Varzel və Kiyev yaxınlığındakı digər yaşayış məntəqələrinə də daxil ola biləcəyi barədə xəbərdarlıq edib. Hərbi əməliyyatlardan başqa yolumuz yox idi. Diplomatiya nəticə vermirdi. Bu fikirləri Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov jurnalistlərə açıqlamasında deyib. Donbasda rus dilinin qorunması vacib məsələdir. Həmçinin bizim iqtisadi əlaqələrimiz var. Atəşkəs və şəffaf seçkilər istədik. Ukrayna bizim tələblərimizi rədd etdi. Biz Kiyevlə razılığa gəlmək istədik, amma alınmadı. Rus dilinin Donbasda məhv edilməsinə icazə verə bilməzdik, deyə o bildirir. Rəcəb Tayyip Erdoğan Ukrayna və Rusiya arasındakı müharibəyə münasibət bildirib. Qərb və NATO ciddi və qərarlı deyil, elə boş-boş məsləhət verirlər, qınıyırlar. Bununla hər hansı uğur əldə etmək olmaz. Bugünkü NATO iclasında bunları dilə gətirəcəm və indiyə qədər nə etmisiniz sualını verəcəyəm, deyə Erdoğan bildirib. Qeyd edək ki, NATO liderlərinin görüşü Rusiyanın Ukraynaya müdaxiləsinə həsr olunub. Əlavə olaraq bildirək ki, Türkiyə Ukraynaya humanitar yardım göstərməyə hazır olduğunu bildirib. Böyük Britaniyanın baş naziri Boris Johnson Ukraynanın işğalına cavab olaraq Rusiyaya yeni və sərt sanksiyalar elan edib. O, İcmalar Palatasına müraciətində bildirib ki, Böyük Britaniya Ukraynanı dəstəkləmək üçün əlindən gələni edəcək. Həmçinin Britaniya Ukrayna rəhbərliyinə sığınacaq verməyə hazırdır. Müttəfiqlərimizlə birlikdə çalışmağa davam edəcəyik. Nə qədər lazım olarsa Ukraynanı müdafiə edəcəyik. Vladimir Putinin hərəkəti uğursuzluqla başa çatmalıdır. Ukraynanın Rus diktatorluğuna boyun əyəcəyinə inanmıram. Bu, ancaq Ukraynaya deyil, demokratiyaya hücumdur. Sanksiyalar Ukraynaya hərbi müdaxiləyə dəstək verən Belarusa da qarşı tətbiq ediləcək, deyə o əlavə edib. Birləşmiş Krallığın Xarici İşlər Nazirliyi də bəyanat yayaraq bildirib ki, Rusiya iqtisadiyyatı dağılmayana, Ukraynanın suverenliyi və ərazi bütövlüyü bərpa olunmayana qədər London sakitləşməyəcək. Rusiya gəmisi Yujni limanı ərazisində Moldovaya məxsus mülki gəmini vurub. Həmçinin ilkin məlumata görə Panama bayrağı altında üzən gəmi vurulub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhny özünün Facebook səhifəsində məlumat verib. Qeyd edək ki, Zaluzhny bundan əvvəl gəminin Rumıniya bayrağı altında üzdüyünü demişdi. Ancaq sonradan onun Moldovaya məxsus gəmi olduğu dəqiqləşdirilib. Qeyd edək ki, gəmi Yujni limanından 12 mil aralıda Rusiya gəmisi tərəfindən vurulub. Zaluzhny zədələnmiş gəminin fotosunu da paylaşıb. Ukrayna Montreux Boğazlar Konvensiyasının 19-cu maddəsinə əsaslanaraq Türkiyədən İstanbul Boğazlarının Rusiya hərbi gəmiləri üçün bağlanmasını tələb edib. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bildirib. Nazir Türkiyənin boğazları hərbi gəmilər üçün bağlaya biləcəyini açıqlasa da, bununla belə Rusiya donanmasının öz bazasına qayıtmaq üçün boğazlardan keçmək hüququnun qalacağını bildirib. Ukraynanın Ankara'dakı səfiri Vasili Bodnar Türkiyənin Xarici İşlər Nazirliyinin rəsmisi ilə görüşdü. Hava məkanının, o cümlədən Çanaqqala və İstanbul Boğazının bağlanması ilə bağlı rəsmi müraciətlərini Türkiyə tərəfinə təqdim etdiklərini bildirib. Bodnar eyni zamanda Rusiya sanksiya tətbiq olunmasını istədiklərini də qeyd edib. Biz istəyirik ki, Rusiyalı iş adamlarının səhmləri müsadirə olunsun, deyə səfir əlavə edib.
Dünya Bankı Ukraynada baş verən hadisələr fonunda ölkəyə təcili maliyyə dəstəyi vermək variantlarını hazırlayır. Bu barədə Dünya Bankının rəhbəri David Malpass bildirib. Beynəlxalq Valyuta Fondu ilə birlikdə sürətli reaksiya üçün bütün maliyyə və texniki dəstək vasitələrindən istifadə ediləcək deyə Malpass qeyd edib. O, həmçinin əlavə edib ki, Ukraynada baş verən hadisələrin geniş iqtisadi və sosial təsirləri olacaq. Biz bu xərcləri qiymətləndirmək üçün Beynəlxalq Valyuta Fondu ilə sırx koordinasiyadayıq deyə o əlavə edib. Malpass bildirib ki, Dünya Bankı bu cür dəstək variantlarını, həmçinin sürətli maliyyələşdirməni hazırlamaqla Ukraynaya təcili dəstək verməyə hazırdır. Biz Ukraynanın çoxdankı tərəfdaşıyıq və bu kritik anda Ukrayna xalqının yanındayıq, deyə o qeyd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 26-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gündüz bəzi yerlərdə çiskinli olacağı, axşam isə yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 12-14 dərəcə, Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Şərq rayonlarında intensivləşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 10-15 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.